Salam əziz izləyicilər. Bu dəfə sizə Neftçilər metrosuna yaxın Start İdman kompleksinin arxasında. Ümumi sahəsi 63 kvadrat olan bir otaqdan iki otağa düzəlmə mənzil təqdim edirik. Hal-hazırda mənzilin qonaq otağındayıq. Mətbəx, zal bir yerdədir. Studiya tipli mənzildir. Təzə təmir olub, təmirdən sonra yaşayış olunub. Qonaq otağından eyvana çıxışı var. Eyvanda kombi aparatı, qaz sayğacı quraşdırılıb. Mənzildə nə əşya görürsüz, hamısı qiymətə daxildir. Hamısı təzədir, təmirdən sonra yaşayış olmayıb. Keçək sizə yataq otağını göstərim. Mənzilin giriş qapısı, giriş qapısından sol tərəfdə dəhliz mebeli yığılıb, sağda sanitar qovşağı, bütün aksesuarlar yığılıb, hazır vəziyyətdədir. İstilik sistemi kombidir, kombi aparatı, radiatorlar quraşdırılıb. Mənzilin yataq otağı, yataq otağının içində belə bir qardırop otağı yığılıb. Bura yataq otağı, yataq mebeli də yığılıb, hazır vəziyyətdədir. Əziz izləyicilər, gördüyünüz bu mənzil 14 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Sənəd müqavilədir, 63 kvadrat ümumi sahəsi var. Bir otaqdan iki otağa düzəlmədir. Tam əşyalı satılır, qiymət 153 min manatdır. Real alıcıya yerində cüzi endirim olacaq. Kimin əlavə sual olsa buyurub zəng etsin. Sağ olun.